insanlardan nə istədiklərini soruşsaydıq, cavabları sürətlə artılardı. Əslində, marketində belə bir yanaşma var. Müştərilərin nə dediklərinə qulaq asmaq. Buradan paradoks yaranır ki, Henry Ford'un vurgulamaq istədiyi nədir? Müştərilərin dediklərinə qulaq asmamaq. Paradoks kimi görsən, amma paradoks yoxdur. Nə üçün paradoks yoxdur? Müştərilərin nə dediklərinə qulaq asmaq bu onların problemlərini, şikayətlərini dinləməkdən ibarətdir. Amma müştərilərin nə istədiklərinə qulaq asmamaq Henry Ford'un deyimi ilə insight'ı qavrayan marketoloq, insanların nə istədiklərini, nə istəyə biləcəklərini anlayan marketoloq onları dinləməlidir. Onları müşahidə eləməlidir. Trendləri müşahidə eləməlidir. Ehtiyacları qavramalıdır. Henry Ford nə üçün sürətli addayıb? Çünki ehtiyac olaraq o dövr, hələ avtomobil sənayesi, ümumiyyətlə, avtomobilin kəşf edilmədiyi, avtomobilin olmadığı bir dövrdə, ya da avtomobilin aktiv olaraq istifadə olunmadığı bir dövrdə insanların müraciət elədiyi, Henry Ford'un yaşadığı mühitdə müraciət elədiyi minik vasitəsi at idi. Ehtiyac nədir burada? A nöqtəsindən B nöqtəsinə getmək. A nöqtəsindən B nöqtəsinə daha tez çatmaq. Henry Ford'un demək istədiyi nədir? Minik vasitəsi olaraq atı tanıyan, atı bilən müştəri, istehlakçı həmin gün üçün verilən suala nə istəyirsən? A nöqtəsindən B nöqtəsinə daha tez çatmaq istəyirəm. Onun qavradığı nədir? Başa düşdüyü nədir? Atdır. Atın daha sürətli variantıdır. Amma bir biznesmenin və ya da bir marketoloqun insight çərçivəsində duyduğu, qavradığı, bildiyi başqa bir şey var. Nədir? A nöqtəsindən B nöqtəsinə sürətli şəkildə getmək. Bu, mütləq deyil ki, at olsun. Ehtiyac burada at deyil. At burada sadəcə ehtiyacı qarşılayacaq bir vasitədir. Bu avtomobil ola bilər ki, Henry Ford'un da vurgulamaq istədiyi budur. Insight kəlməsinin də ən gözəl açıqlaması məncə bu sitatdır. Insight-da insight kəlməsini yenidən izah etmək istəyərdim və ya da ki, insight kəlməsinə verdiyim tərifi, verilən tərifi yenidən sizlərə bildirmək istəyərdim. Insight qarşı tərəf hər hansı bir kəs və ya da ki, hər hansı bir şey haqqında dolğun, dərin, təfərrüatlı məlumat demək. Məlumat nə üçün dolğun olmalıdır? Məlumat nə üçün təfərrüatlı, məlumat nə üçün dərin olmalıdır? Yəni, bunu mən niyə dəfələrlə vurğulayıram sizlərə? Və ya da ki, bizneslərdə məlumatın, informasiyanın əhəmiyyəti niyə bu qədərdir? Çünki bizneslər qarşı tərəfə, bizlərə, istehlakçılara, potensial müştərilərə həl təklif edirlər, xidmət təklif edirlər, məhsul təklif edəcəklər, edirlər və yaxud da ki, edəcəklər. Və onlar qarşı tərəfə təqdim edəcəyi, təklif edəcəyi məhsulun uğurlu olub olmaması üçün dolğun məlumata sahib olmalıdırlar. Belə də ki, siz həyatınız boyu dəfələrlə eşidibsiniz. Uğursuz markalar, uğursuz həllər, uğursuz bizneslər, yarımçıq layihələr, hətta statistikada belə var ki, hər 10 layihənin demək olar ki, 8 uğursuz olur. Və uğursuzluğun da ən böyük səbəbi də şübhəsiz bir sıra texniki amillər var, biznes planların yazılmaması, bazar araşdırmalarının aparılmaması, kifayət qədər maliyyənin olmaması, amma ən vacibi informasiyadır ki, bu informasiya elə bazar araşdırmasını da əhatə edir, bazar haqqında məlumatı da əhatə edir, bazar araşdırmasını da əhatə edir, müştərilər haqqında, potensial müştərilər haqqında məlumatları da əhatə edir, rəqiblər haqqında məlumatları da əhatə edir, yəni informasiya cəm olaraq insightda toplanır. Və məlumat bunun üçün əhəmiyyətlidir bizneslər üçün, dolğun məlumat, dərin məlumat. Təfərrüatlı məlumat, detallı məlumat bunun üçün əhəmiyyətli bizneslər üçün. Və biz bu seminarımızda mənim şəxsi təcrübəmə istinad edən Suzuki markası üzərindən Insight, Insight'ın vacibliyini case olaraq anlamağa çalışacağıq. Daha doğrusu mən sizə Suzuki üzərindən Insight, Insight'ın vacibliyi haqqında məlumat verməyə çalışacağım. Suzuki 2008-2009-cu illərdə çalışdığı markalardan biridir. Söhbət burada Suzuki motosikllarından gedir. Motosikl bu ölkə üçün ənənə deyil. Hətta yad bir anlayışdır. Niyə? Çünki ölkədə motosikl mədəniyyəti yoxdur. Motosikl mədəniyyəti deyəndə infrastrukturun ona uyğunlaşdırılmaması, ümumiyyətlə bəzi qadağaların qanunlu çərçivəsində qoyulması, rahat ola bilməməsi insanların motosikl sürərkən, baykerlərin motosikl sürərkən. Və belə bir dönəmdə, belə bir dövrdə, 2008-2009-cu illərdə Suzuki motosikl istiqaməti üzrə marketing şöbə rəhbəri təyin olundum və məqsədimiz şübhəsiz marketing çərçivəsində satışları qaldırmaq idi. Və mən bu il ərzində, bu illər ərzində
insight'ın mənim satışlarıma verdiği tövbədən danışacağım və buradakı təcrübələrimi sizinlə bölüşməyə çalışacağım.